Ermənistanın baş naziri Nikol Paşinyan Ermənistan-Türkiyə münasibətlərinin normallaşmasını Cənubi Qafqazın sülh yolu ilə inkişafının ən mühüm amili kimi qiymətləndirib. Hökumət başçısı noyabrın 18-də İrəvanda ATƏT-in Parlament Assambleyasının payız sesiyasında çıxış edərək diplomatik pasport sahibləri və 3-cü ölkə vətəndaşları üçün Türkiyə ilə quru sərhədin açılmasına dair razılaşmanın tezliklə reallaşacağına ümid etdiyini bildirib. Ermənistan Türkiyə ilə fəal dialoq aparır. Əvvəllər belə aktiv dialoq olmayıb, baxmayaraq ki İndiyədək diplomatik münasibətlərin qurulması baxımından heç bir uğur əldə olunmayıb. Bununla belə, Ermənistanın Türkiyə ilə münasibətlərinin normallaşması regionumuzun, Cənubi Qafqazın sülhsevər, inkişaf edən və təhlükəsiz mühitə dair strateji baxışı üçün çox mühüm amildir. Ümid edirik ki, tezliklə 3-cü ölkə vətəndaşları və diplomatik pasport sahibləri üçün Ermənistan-Türkiyə sərhədinin açılması xəbərini eşidəcəyik və bu çox simvolik addım olacaq. Biz Cənubi Qafqazı dünyanı xoş xəbərlərlə təmin edən regiona çevirəcəyimizi ümid edirik. Və Ermənistan Respublikası şəxsən mən buna görə məsuliyyət payımızı daşımağa hazıram, deyə baş nazir bildirib.